Vətən müharibəsi dövründə işğal altında olmuş 132 kilometr sərhəd bərpa edilibdir. Müharibədən dərhal sonra sərhəd boyunca bütün lazımi istihkam, mühafizə işləri görülməyə başlayıb. Bütün sərhəd boyunca həm Azərbaycan-İran, həm Azərbaycan-Ermənistan sərhədləri boyunca lazımi işlər aparılır. Bunu Prezident İlham Əliyev Cəbrayıl və Zəngilan rayonlarına səfəri zamanı Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçuları ilə görüşdə deyib. Azərbaycan-İran sərhədi dostluq sərhədidir. Və bu sərhədin qorunması Azərbaycan-İran əlaqələrinin inkişafı üçün də çox böyük önəm daşıyır. Bizim İran İslam Respublikası ilə digər istiqamətlərdə sərhədimiz var və bu sözün əsl mənasında dostluq, əməkdaşlıq sərhədidir. Və sərhəddən keçən hər iki ölkənin vətəndaşları bundan faydalanırlar, eyni zamanda ildən ilə artan yüklərin həcmi Azərbaycan-İran əlaqələrinin inkişafından xəbər verir. Və bu yaxınlarda yaxın məsafədə yerləşən Xudafərin körpüsü Azərbaycan-İran dostluğunun rəmzidir. Xudafərin körpüsü müstəqillik günündə, keçən ilin oktyabrın 18-də düşməndən azad edilmişdir və bu ərazini düşməndən azad edilməsində sərhədçilər xüsusi rol oynamışlar. Məhz bu istiqamətdən azadlıq mübarizəmiz başlamış və vətən müharibəsi 44 gündən sonra ordumuzun silahlı qüvvələrimizin qələbəsi ilə nəticələnmişdir. Bu ərazidə şiddətli döyüşlər gedir. Hər bir kənd uğrunda şiddətli döyüşlər gedir. Biz şəhidlər veririk. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların əziz xatirəsi bizim qəlbimizdə əbədi yaşayacaq. Və buna baxmayaraq, itkilərə baxmayaraq, biz irəli gedir. Hər gün irəli gedir. 44 günlük müharibə dövründə bir gün belə geriyə addım atmamış. 44 gün ərzində hər bir gün zəfər günüdür. 44 gün ərzində Ermənistanın bütün cəhdlərinə baxmayaraq bir dənə də uğurlu əməliyyat keçirə bilməmişdir. Bax, bu istiqamətdə onlar əks hücum əməliyyatı planlaşdırmışlar və bunu həyata keçirməyə başlamışlar. Amma onların sonunun başlanğıcı olmuşdur. Çünki həmən o əks hücum əməliyyatı Azərbaycan silahlı qüvvələri tərəfindən tamamilə darmadağın edilmişdir. Düşmən böyük sayda itki vermişdir və düşmənin onlarla texnikası məhv edilmişdir. Məhz bu istiqamətdən, Füzuli-Cəbrayıl istiqamətindən biz keçərək bir çox müdafiə xətlərini keçərək azadlığa yol açmış. Bugün Müzəffər Azərbaycan Silahlı Qüvvələri qarşıda duran bütün vəzifələri icra edir. Prezident İlham Əliyev çıxışı zamanı Ermənistanda baş qaldıran revanşist qüvvələrə də xəbərdarlıq edib. Ancaq əfsuslar olsun ki, Ermənistanda baş qaldıran revanşist qüvvələr yenə də bizə qarşı ittihamlarla çıxış edərək bizə qarşı ərazi iddiasını irəli sürürlər. Onlara bax buradan xəbərdarlıq etmək istəyirəm, bu çirkin əməllərdən əl çəksinlər. Yoxsa onların axırı pis olacaq. Biz vətən müharibəsi dövründə kimin kim olduğunu göstərdik. Dəmir yumruq düşmənin başını əzdi. Və bu yaxınlarda Azərbaycan-Ermənistan sərhədinin Zəngilan istiqamətində bizim sərhədçilərimizə qarşı edilən hərbi təhribat son belə bir cəhd olmalıdır. Biz təmkinlik göstərərək bu təhribata cavab vermədik. Amma bu sonuncu xəbərdarlıqdır. Əgər bir daha buna oxşar bir cəhd göstərilərsə, düşmən yerindəcə məhv ediləcək. Biz öz sərhədimizi qoruyuruq və bundan sonra da qoruyacağıq. Hər bir ölkənin sərhədi onun dövlət rəmzlərindən biridir və Azərbaycan öz sərhədlərini tam bərpa edib, ərazi bütövlüyünü tam bərpa edib, bizim silahlı qüvvələrimiz rəşadət, qəhrəmanlıq göstərərək vətən müharibəsində zəfər çaldılar. Və sərhədçilərin
ümumi zəfərimizdə rolu çox böyükdür. Mən bunu qiymətləndirirəm və təsadüfi deyil ki, bir çox hərbiçilər dövlətimizin yüksək orden və medalları ilə təltif edilmişdir. Sonda dövlət başçısı hərbi hissənin açılışı münasibəti ilə hərbi qulluqçuları təbrik edərək onlara xidmətlərində uğurlar arzulayıb. Sağ olun, cənab prezident. Sağ olun.